Herkese selam dostlar. Uzun bir aradan sonra yeni bir video ile karşınızdayım. Bu videoda ise sizlere abiturientli illerimin bir hissəsini göstermek istedim. İlk növbədə oxuyacağım dərsləri plan dəftərində qeyd edirəm. Ümumiyyətlə, mən hər yay riyaziyyatla məşğul olmağı çox sevirdim. Ya bitirmədiyim test toplularından, ya da ki, başqa vəsaitlərdən mütləq məsələlər testlər işləyirdim. Və bu yayda da YÖS kitablarından testlər işləmək istədim. Düzünü desəm, əvvəl YÖS haqqında elə bir geniş bilgim, məlumatım yox idi. Ancaq biraz araşdırdıqdan sonra bu imtahana marağım çox artmışdı və bu cəhddən istifadə etmək istədim. Boş qalan vaxtlarda da burada gördüyünüz kimi idman etməyə çalışırdım. Dostlar, bəlkə aranızda bilməyənlər də olar, dövlət imtahanından isə 4-cü qrup üzrə hazırlaşırdım. Əslində yay vaxtları dincəlməyi sizə tövsiyə edirəm, lakin bunu mən tam olaraq bacarmırdım. Yəni, sanki dərs etmək, müəyyən bir dərslə məşğul olmaq dincəlməyin bir hissəsi idi mənim üçün. Alfa, burasını 90. Bərabər yanlı olur ora. Burada isə din dərsləri üçün qurduğum planı göstərirəm. Dostlar, bu il söz verirəm ki, 9-cu siniflə bərabər çəkdiklərim və 11-də çəkdiklərimdən ibarət bir video hazırlayacağım inşallah bu ilin sonunda. İmtihanlarım və s. hər şey çox qəşək keçsin ondan sonra, rahatlaşandan sonra yəni ki, belə.
Bunu deyəcəkdim. Artıq 11-əm, necə 11 oldum, o da fərqində deyiləm. Pandemiya oldu, bir sıra məsələlər oldu, yəni tez keçdi vaxt. Sanki mənə elə gəlir, amma dolu dolu keçdi. Videonun ya əvvəlinə, ya da axırına qoyacam. Ona görə də sağ olun, bu videonu həmişə saxlayacam bu arada. Bu videonu saxlayacam. Saxla. Sağ olun. İndi bağlayıb bir saniyədən sonra görəcəyiniz o hər şey başarmışlıq şey videolar gəlmiş. Sağ olun, nəysə. Bu necə bağlayırlar? Bunu bağlayacağım. Neçə vaxtdan sonra ayaqla dərsə rahat getdiyim tək tük günlərdən biridir. Belə yolda çəkəm. Gedirəm. Bəli dostlar, sabahın 15-idir. Sabah bildiyimiz üzrə məktəb başlayır. Bizim üçün çanta almadım bu illik hələ ki. Ola bilər biraz keçsin ondan sonra alım. İndi sizinlə qələm qabımı yığmaq istəyirəm. Elə indicə demək olar ki, gəlmişəm. Qələmlər və s. buradadır, hər şey dağınıqdır. Və qələm qabımızı yığaq, görək necə yığırıq. Deməli, hal-hazırda burada aldıqlarım qələmlər təzədir, bir dənə bundan başqa. Niyə bu qədər aldım? Çünki gördüm ki, ən az bir həftədə 3 dənə qələm gedir, ona görə də bir də gəl-get istəmədim olsun. Daha sonra nə var? Daha sonra bugün aldığım belə bir stikerlər var. İlk dəfə alırdım və dedim, yoxluyum, çantamın üzərinə yapışdırmaq istəyirəm. Demək, bu qələm qabımızdır. Məncə pis deyil, yəni tələsə-tələsə keçdim, amma bəyəndim. Yəni, istədiyim tiplərdən azından. Məndə elə bir ki, keçən il mən yeni bir qələm qabı almışdım. Niyə? Çünki 8-ci sinifdə bir qələm qabı almışdım. O, online olduğu üçün çox istifadə edəmədim. Yəni, evdə olanda belə bu tipli yerlərə qoydum deyə. Bu qələm qabdan çox istifadə edəmədim. 9-cu sinifdə biraz və 10-cu sinifdə əsasən bundan istifadə etdim. Daha sonra burada gördüklərinizin də əslində əksəriyyəti az işlənibdir. Məsələn, burada gördüyünüz bu fosforlu qələmlər. Bu tiplərin hamısını yayda almışdım. Trend yoldan. Bunları isə keçən il almışdım. Bu təzə sirkuldum. Sonra burada təzə bir şey varmı? Yox, amma bu da keçən ildən var. Amma siz görməmişsiniz, həqiqətən keçən ildən heç nə çəkməmişdim. Deməli, eyni zamanda məndə burada belə bir stikerlər, belə bir şeylər var. İşarətləmələr var. Bunlar məncə işə yarayır. Dərs kitablarınızın içərisində və s. bildiyimiz işarətləyici stikerlər. Bunu hə, təzə almışdım. 5 rəngli, pardon. 5 rəngli bir stiker paketidir. Eyni zamanda buna oxşar başqa bir şey də var. Bu tip stikerdir. Üzərində Sea Salt yazılır və çox bəyəndim. Xeyli də istifadə eləmişəm. Bir də dostlar, keçən ildən qalan belə bir pastel rənglərində mavi bir stikerim var və bu da aldığım not dəftərinin üzərində çıxan belə bir to-do listdir. Və belə sadə to-do listləri çox bəyənirəm mən və istifadə edirəm. Bir də dostlar, keçən il şəffaf narıncı bir stiker almışdım. O bitdi, onun ağını aldım, elə bildim ki, biz əsasını bizdən aldım. Amma onu da qoymuşam bağ evində, o da qalıb burada, hər şey buradan bir tərəf qalıb burada. Şəffafı nəyə görə almışdım? Çünki, məsələn, müəyyən təsvirlər olur ki, kitabdakını dəftərinizə qoymaq istəyirsiniz və s. Ona görə. Demək. Bunu da təzə almışdım. Çox bəyəndim bu arada, bunu çox bəyəndim, həqiqətən çox bəyəndim. Deməli, tez-tez yığım. İlk növbədə arxadan başlayıram. Bir dənə marker qoyuram. Belə qələmlərdən bunu qoyacam. Yaşılı qoyum. Və bu rəngi qoyum. Ağardıcı. Bu iki tip qələm. Qara qələm.
yaşıl qələm. Karandaşı hələ qoymuram, bu gün ərzində istifadə edəcəm. Qırmızı qələm. Köməsini bitirəm, ondan sonra təzəsini edərəm. Belə bir pozam var. Düzü, kirli və sər görünür, amma yəni təzə açmışam. Təzə pozanlardan bunu çox bəyəndim. Həqiqətən silməsi də çox gözəldir. Üstə gəl, yəni özü də çox gözəl idi. Çox gözəl idi. Belə bir karandaş pozanını almışam. Bunu da götürə bilərəm. Yeni gəlib, firması xarici bir firmadır. Bu necə yazır? Normal yazır. Belə bir qələmdir. Bu qələm karandaşım. Şunda belə çantanın içərisində qoyuram. Bu karandaşım hələ ki var. Bunu da qoyuram içəri. Şey aldım. Kley. Lazım olar. Bir də belə bir işarətləyici qələm. Düzdür, sabah nədə istifadə edəcəm, bilmirəm, amma nəsə. Götürüm. Dostlar, bu da mənim qələm qabım oldu. Bu qədər. Terius üçün ilk imtihanıma gedirəm. Fizik otağında. Fizik. Soğuqdur. Gözləyirəm. Taksi. Birinci yüz imtihanını verdikdən sonra isə buraxılış və blok imtihanlarına hazırlaşmağa davam etdim. Salam dostlar. Bəli. Belə çat deyə ortadan girdim sanki. Deməli, nə edirəm? Azərbaycan dilindən əvəzli işləyirəm. Ola bilər, biraz geri qalmış ola bilər. Yəni, biz toplunu gecə aldıq. Hazırda, bəli, dediyim kimi əvəzli işləyirəm. 64 sualım var. 37-ci-dəyəm. Bunu da qutarım. Həqiqətən, mən bu nitq səslərini işləməkdən bezdim. Yəni, adam nə qədər nitq səs işləyir. Yəni, İndi demirəm, ha, yəni ən çox əvvəlki illərdə işləmişəm deyə, yəni mətnlərdə yaxşı deyiləm, həqiqətən yaxşı deyiləm. Yəni, güvəndə məsələn getdim, sınağa getdim, normal bal çıxdı əslində, yəni 5-di, yəni 90-a yaxın bir 5-di hatta. Amma və mətnində qapalılarda səhvim bir dənə idi, amma işlədiyim kitabda sınaq, sınaqda, yəni mətnlərdə ən az 3 səhv edirəm. Hətta hələ qapalılarda deyirəm. Yəni açıqla bilirsiniz ki, biraz meyər məsələsidir. Ona görə də çox narahatam. Bir şəkildə çözüm eləmək lazımdır. Məsələn, adicə belə bir şey deyim. Yəni blok fənləri sağ olsunlar, yəni düz deyə bəzən məsələn həftədə bir dəfə az test düşür. Bəli, amma mən hər dəfə dərindən oxuduğuma görə mənim vaxtım gedir, yəni. Biologiyanda axsatmışam kimi hiss eləyirəm, yəni son iki dərsi düzətmişəm. Burada belə bir şeylər yazmışam. Kimiyadan bu Terius imtihanına görə bir 3 dərsə falan getməmişəm, amma bazar günü dərslərinə, yəni qeyri-üzv hekimiyyə dərslərinə. Oradan qalan dərslər var, oksigen suyu öyrənməmişəm. Karbonun testlərini yazmamışam. Karbonun özünü öyrənmişəm, amma karbonun testlərini yazmamışam.
Və dəmirin testlərini yazmışam, amma testlərin izahına baxmamışam. Yəni, bu cür bunu da yazıb qoymuşam bura ki, boş vaxt tapan kimi eləyim. Amma belə bir şey də var ki, boş vaxt tapan kimi mən buraxılış fənlərinə hazırlaşmaq istəyirəm. Hazırlaşmalıyam da. Çünki 3 ayım qalıb. Yəni, mən 3 ay ərzində mən həm işlədiyim vəsaiti Azərbaycan dilindən danışıram, yəni bitirməliyəm. Üstəlik, başqa vəsaitə də keçməli, yəni 2-3 kitab bitməlidir. Yəni, o səbəbdən də çox narahatam. 3 aya onları bitirmək üçün, yəni, çox Azərbaycan dilindən hazırlaşmaq lazımdır, həqiqətən. Onu da deyim ki, yəni, öz işlərində uğurlar diləyirəm. Hər kəs üçün bu, istəyir kiçiyindən böyüyünə qədər, çata biləcəyiniz nöqtəyə qədər gedin. Yəni, bunu deyə bilərəm sizə ki, özünüzə inanın. Hərçənd ki, mən özümə yaxşı inanmıram, amma siz özünüzə inanın. Bəli, dostlar, hal-hazırda daha yaxşıyam. Səhərsi gündüm. Bugün məktəbə gedə bilmədim, çünki səhərdə pis idim. Yəni ki, o vəziyyətdə getsəm daha da ağırlaşa bilərdi. Tez bir şəkildə xəstəlikdən yəni qalxmaq istəyirəm. Xəstəlik çox pisdir. Həqiqətən özünü çox pis hiss eləyir. Ən azından bu il deyə bilərəm. Məsələn, keçən il dəfələrlə mən çox xəstələndim həqiqətən. Yəni, ən az 3 dəfə yadımdadır ki, bu ərəfələrdə xəstələnmişdim. Bu il elə bir şey olmasa xahiş edirəm, çünki imtihanlarıma çox az qalıb və yəni, ciddi bir şəkildə onlara hazırlaşmaq istəyirəm. Heç hal-hazırda bu sözü deyib gedirəm və hal-hazırda mətin işləyirəm. Bu kitabı tanıyanlar olar yəqin ki, böyük ehtimal işləyibsiz sizdə ya da işləməyibsiz, bilmirəm. Az da yuxu gözümdən tökülür kimi gəlir, amma xeyli yatmışam. Bunun qarşısı çıxmalıdır. Bəli. Bu testləri bitirməcən yatdı yoxdur, yəni. Hal-hazırda ingilisini edirəm. İngilisini, məsələn, sizin köhnə ikincisindən biz artıq söz önləri və gerund hissəsini tam bitirmişdik. Amma təzə ikincisi çıxdığım üçün və sualların yeri bəzilərində dəyişikdir düzdür, amma birazcıq daha nə bir maraqlı suallar var, ona görə də təzəsindən sıfırdan işləməliyik. Ona görə də çox işləmək lazım ki, bitirək. Yoxlamı. Çox qəşəkdir, tamam da, yəni
Görək, yəni təzə tipli suallar məncə var. Amma işləmək lazımdır. Hələ ki, funksiyadayım mən. Təzə dəftər, təzə funksiya. Heç nə hal-hazırda dediyim kimi funksiya yazıram. Bu, gördüyünüz, görəm, qanalına baxan 80 qəpiyə bunu almışam. Çox, siz qanalınızda fərqli şeylə görə bilərəm, mən bunu aldım. Hələ, yəni, sevməmişəm desəm yeridir. Bu itimizin məhsulu. Azərbaycan dilindən mətnə eləyəcəm. Başlayalım. Çəkəndə niyə belə qəribə hadisələr baş verir, yəni? Dostlar, hal-hazırda bugünün oxuma sesiyası başladı. Yenə şamı yandırdım. Şam bitənə qədər, düzdür, şam buraxılışa kimi də bitməz bəncə, amma yəni çox oxusaq bitər. Hal-hazırda nəyirəm, sizə qəribə-qəribilər, romana sözlər. Azərbaycan dilindən sözlərə baxıram. Yəni, hətta ilə əvvəl bu atıya tutmuşdum. A və B-yə 4 gündür falan bu kitabı almışam. Üzüm. Çox az eləmişəm, yəni ümumi sınaqdan bir dənə elədim, odur, bilmirəm, kesəkədən eləmişdim, onun mətin tanış gəldi də. Düz səhvim oldu, yəni açıqa bu testdə məncə xeyli səhvlər var. Amma mətinləri çoxdur, deyə yaxşıdır, mətinləri çoxdur, o zamanda. Ayın 22-sidir və fevralın bitməyinə bir həftə var. Bir həftədən sonra fevral bitir və imtihanımıza da neçə gün var, onu da deyim, 16 gün var. Hə? 16 gün qalıb, yəni çox az bir zamanda, çox az bir zaman qalıb. İnsan sanki imtihanın tarixi yaxınlaşdıqca dərk edirsən ki, sən imtihana girəcəksən. Hal-hazırda 16 gün qalıb və mən ikinci səni indi bitirirəm. Yəni, daha doğrusu mətinlərini indi bitirirəm də, qramatikasını çoxdan bitirmişdim. Ən sonuncu mətindəyəm. Sizcə hansı mətindəyim? Yeni ikinci sən işləyənə bilər. Qarlı bir gün mətində işləyəcəm. Məsələn, bu mətni mən səhv eləməsə birinci sədəydi. Hə. Birinci hissədə 2 aprel məzunlar üçün olanda işləmişdim. Hətta ilin əvvəli işləmişdim. O sınağı, yəni sınaq şəklində işləmişdim. Amma yəni birinci hissədə qalan bir dənə 2 aprel təzədən işləməkdir. İkinci hissədə isə 5 mart işləmişəm. Bəli, 12 mart onsuz da burada yoxdur. 12 martın da bir mətni birinci hissənin axırında idi, bir mətni də bayaq işlədim. İkinci hissənin axırında. Yəni bu şəkildə. Və heç nə. Çox danışmadan qarlı bir gün mətnini işləyirəm. Bir də hər mətnə 20 dəqiqə vaxt qoyuram. Ola bilər imtihanda daha çox vaxt olsun, təki olsun. Yəni, elə olsun ki, yaxşı yazım. Yəni, çox-çox vaxt da bir şeyə yaramır. Sizə digər verəcəyim məsləhətlərdən biri də imtihan yaxınlaşdıqca gün-gün saymağa başlamayın. Öz dərs rejiminizi arıcılıqla davam etdirin və axsatmamağa çalışın. Dostlar, baxın mənim... yəni,
Bu axırı ay üçün plan yerim buydu. Bu da bugündür. 12 gün var. 9-unu yazmışam ən son. Onu artıq yazmamışam. Bunu isə dünən deyəsən ya, o bir gün düzəltdim. Burada bu birisi sınaqlardır. Burada modellərdir. Burada bəzi sinonim fail və s. Burdan da belə. Rezultu yazmamışam. Rezultumuzda buraxılışlarını işləyirik. Yəni, son 3 ilin buraxılışlarını işləyirik. Yazmadım onları. Bu da mənim sayğacımdır. Hər kəs salam dostlar, axırıncı dəfə nə vaxt video çəkmişəm bilmirəm. Hal-hazırda fizika eləyirəm, 22 sual ətrafım qalıb, müəllim çox tez vermişdi, 300-ə yaxın idi. Tez bir şəkildə bitirib yemək yiyəcəm, ondan sonra isə gözə keçəcəyik. Dördüncü sağlayıq. İstədim sizə bu axırıncı günləri birazcık çəkim. Əvvəl çox çəkməmiş olsam da göstərim nə işlərlə məşğulam və s. deyəm. İndi saat hal-hazırda 12-yə qalır 22 dəqiqə. Mən başlayıram dənəməm çözməyə. Vaxtı da qoyuram kənarda və gedirik. Hal-hazırda deməli göz təkrarlayıram biraz bu PDF-dən. Geometriyyəni təkrarlayıram, gördüyünüz kimi. Dörd bucaqlar falan belə, sahə bölümləri falan belə şeylər təkrarlayıram. Və daha sonra isə bu dənəmənin doğru yanlışlarına baxacam. Ən sonda bu dənəməni çözəcəm. Bu da mənim belə bir qələmimdir, hansı ki başlığını itirmişəm, amma pis deyil, yəni bu cür yaza bilir. Bu cür, bu şəkildə. İmtihanımıza bu arada neçə gün qalıb. Bugün, sabah, digər gün, 3 gün qalıb. Möhtəşəm. Demək olar ki, bütün imtihanlarımdan əvvəl bu cür açıq hava ya da dəniz kənarına gedirdim. Sizlərə də tövsiyə eləyərəm. İkinci dəfə göz imtihanını verdim. Bəlkə də danışmamışam noyabrdan bəri. Noyabrda birinci, yəni TRS 2023 2 imtihanını verdim. Əslində, ilk dəfə üçün elə bilirdim ki, yəni çox pisdir, nə qədər hazırlaşmışam, pisdir vəziyyət və s. Amma elə olmamışdı. Və nəhayət, dünən imtihana girdim. Dünənki imtihanda, yəni əslində, pis keçdim. Mən çıxanda elə bildim ki, təkcə mənim üçün pis keçib, amma sən demə, digərlər üçün də pis keçibmiş. Yəni, nəysə, məndə isə daha pisdir vəziyyət təbii ki, yəni gözlədiyimdən daha çox da boşum oldu. İndi bilmirəm, ballar necə olacaq, çünki orada belə deyək, kim yazıb, kim doğru yazıb və s. bunlara baxılaraq biraz da ball sistemi gedir. Bugün ayın 19-udur, 19 maydır və həftəyə mənim qəbul imtihanım var. Lazda da kimi oxuyuram, yəni oxumağa çalışıram. Diqqətim çox yayınıqdır, bilirəm. Yəni, toparlanmışam deyə bilərəm. Burada pomodoro falan qoymuşam. Güya ki, yəni, dəqiqə dayandıra-dayandıra eləyirəm. Artıq bu blokun üzərinə düşməliyəm. Çünki mən yəni, din balı ilə də müraciət edəcəm. Buraxılış barədə də danışacam. Hal-hazırda mən çıqın pomodoro oxuyuram. Artıq demək olar, çıqını bitirdim sayılar. Polda keçəcəm. Poldan sonra çox işlərim var. Bugün artıq dincəldim, mənə gəlir. Bunlar hamısı bitməlidir. Polimer, karbohidrat, zulal, nitro birləşmələr, təkrar. Ən azından bugün yazdıqlarımı bugün bitirim ki, bilim ki, məsələn, mən bugün bunları eləmişəm də. Yəni, oxuman olduğum o konspektlər var.
Əslində, bugün bunları oxuyandan sonra bir xeyli bir işimin birləşmiş olacaq. Çünki qalan hissələri neçə dəfə təkrarlamışam, bunları sadəcə təkrarlamışam, yəni o baxımdan. Hələ qeyri zöhü və ümumi demirəm, ha. Ən azından bunu bitirəm, çıxın polad. Qabaqda 2 saatim vardı, indi 12-yə kimi. Polimer, karbohidrat, sulal, nitro birləşmiş. Belə saydıqca adamın gözünə çox gəlir. Amma həqiqdən, məsələn, amin turşusudur, sən biləm də, yəni çox bir şey də yoxdur, yəni məsələn. Hə, bir dənə təbii mənbə qala bilər. Biraz əzbər şeydir o.